Realdasız. Şahdağda daha bir dağ gizey yarışı təşkil olunur. Bu dəfə həvəskarlar arasında böyük slalom növ üzrə dağ gizey yarışı təşkil olunur. Yarış həvəskarlar arasında keçirilir. İki gün devam edəcək yarışın ilk günündə 50-dən artıq iştirakçı mübarizə aparır. İştirakçılar arasında həm qadınlar, həm də kişilər var. Ümumilikdə iki gün ərzində 6 yaş kateqoriyasında qaliblər müəyyənləşəcək. Daha doğrusu həmi qadınlar 6 yaş, həmi kişilər 6 yaş kateqoriyasında mübarizə aparacaqlar. İlk gündə kişilər və qadınlar 3 yaşda qüvvələrini sınayırlar. Belə ki, bugün həm kişilər, həm qadınlar yaşı 18-25 arası, 26-45 arası və 45 yaşdan yuxarı kateqoriyasında mübarizə aparırlar. Qeyd edim ki, yarışın məsafəsi 500 metrdir. 500 metr məsafəni hamıdan sürətli qət edən iştirakçı baş mükafata yiyələnəcək. İştirakçılar bir-bir start xəttinə çıxırlar. Sonda vaxtlar hesablanacaq və qeyd etdiyim kimi ən sürətli olacaq idmançı baş mükafata, qızıl medala yiyələnəcək. Bir daha hatırladım ki, ilk gündə qadınlar və kişilər 3 yaş kateqoriyasında hal-hazırda qalibləri müəyyənləşdirirlər. Sabah isə aşağı yaş qruplarında 3 yaş kateqoriyasında həm kişilər, daha doğrusu həm oğlanlar, həm də qızlar mübarizə aparacaqlar və onlar da ən sürətli olub qızıl medalı qazanmağa çalışacaqlar. Bir daha hatırladım ki, yarışda həvəskar idmançılar mübarizə aparırlar və yarış ümummilli lider Heydər Əliyevin 100 illik xatirəsinə həsr olunub. Bizim hələlik çatdıracaqlarımız bu qədər. Realda qalın.